Salam, hər vaxtınız xeyir olsun əziz müəllimlər. Bu gün mən sizlər üçün özümün izahlı riyaziyyat 2022-ci il nəşri kitabımdan yaş məsələlərinin növbəti hissəsinin video izahını təqdim edəcəm. Videoya başlamadan öncə kanalıma hələ də abunə değilsənsə, abunə olun, videoları bəyənməyi unutmayın. İndi isə keçək suallarımıza. Ötən video dərsdə 8-ci sualda qalmışdıq. 9-cu sualımıza baxaq. Ana və oğlun indiki yaşları nisbəti 5/2, 4 il sonrakı yaşları nisbəti 11/5-dir. Ananın 2 il sonra neçə yaşı olacaq? Ana ilə oğlun indiki yaşlar nisbəti 5/2-dirsə, ananın yaşı olur 5x, oğlun yaşı 2x. 4 il sonra ananın yaşı olur 5x+4, oğlun yaşı da olur 2x+4. Bu 4 ildən sonra bunların yaşları nisbəti də 11/5-dir. 11 yəni 5x+4 / 2x+4 = 11/5. İndi burada çarpaz vursaq alınır 5 * 5x+4 beraber 11 bura 2 kız plus 4 buradan alınır 25 x plus 20 beraber 22 kız plus 44 alınır buradan 25 x 22 kız çıktı kaldı 3 kız beraber 44'ten de 20 çıkarık. 24 24'e Buradan da x बराबर olur 8. X बराबर 8d isə ananın yaşını biz 5x ilə işarələmişdik. Ananın yaş olduğu anda 5 x 5 uğraq, 8 40 yaş. 2 il dən sonra neçə yaş olar ananın? 40 + 2 = 42 yaş. Düzgün cavabımız A variantı. 10-cu sual. Ana qızından 22 yaş böyükdür. 2 il sonra ana qızından 3 dəfə böyük olacaq. Qızın indi neçə yaşı var? Gəzək ana və qız. Ana qızından 22 yaş böyükdür. Qızın yaşı azdır, x götürək. Ananın yaşı olacaq x + 22. 2 il dən sonra ananın yaşı x + 24, qızın yaşı x + 2. Ana kızından üç defa böyük olacak iki sonra. Ananın yaşı x 24 beraber kızın yaşını 3 3'e. Buradan alınır x üstte 24 beraber 3x plus 6 ya. Alınır 3x minus x beraber 24 minus 6 ya. Buradan 2x = 18 x də bərabər 9 x = 9 e, qızın indi 2 yaşıdır. Bizdən də qızın indi 2 yaşını soruşurdu. Qızın indi deməli 9 yaşı var. C variantı doğru cavab. 11-ci sual. Ana qızından 28 yaş böyükdür. 3 il sonra ananın yaşının qızın yaşına nisbəti 10/3 kimi olarsa qızın 1 il sonra neçə yaşı olar? Yaş ağ ana və qız. Ana qızından 28 yaş böyükdür. Ananın yaşı x qızın yaşı olacaq. x + 28. 3 ildən sonra ananın yaşı olacaq x + 31, qızın yaşı da olacaq x + 3 və 3 ildən sonra bunların yaşları nisbəti 10/3-dür. Yəni ananın yaşı x + 31 bölünsün qızın yaşı x + 3 bərabərdir 10/3. Buradan alınır. 3 vurax x + 31 bərabərdir 10 vuraq x + 3 Buradan alınır 3x + 93 = 10x + 30 Buradan alınır 7x = 93-30 = 63 X-i tapsaq eləyir 9 Deməli qızın hal-hazırda 9 yaşı var. Bəs 1 il sonra qızın neçə yaş olar? 9 + 1 = 10 yaş. Cavab D variantı. Qızın 1 il sonra 10 yaş olacaq. 12-ci sual. Ana 4 il əvvəl oğlundan 3 dəfə böyük idi. İndi isə ana oğlundan 28 yaş böyük olacaq. 3 il sonra ana neçə yaşı olacaq? Ana, oğul. 4 il əvvəl ana oğlundan 3 dəfə böyük idi. 4 il əvvəl oğlun yaşı olsun x, ananın yaşı olacaq 3x. Bu 4 il əvvəlki yaşlarıdır. Onda bugünkü yaşları nəçə olacaq? Hal-hazırkı yaşları 3x+4, oğlun da yaşı olacaq x+4. Çünki 4 il əvvəlki yaşları indi yaşlarının 4-ə kiçikdir. Ona görə indi yaşlarını tapanda üzərinə 4 əlavə elədik. E, Ana deyir oğlundan 28 yaş böyük olacaq. İndi isə. Yəni ananın yaşı 3x+4 bərabərdir oğlun yaşı üstəgəl 28. Burdan alınır 3x+4 bərabərdir x+32-yə alınır buradan 2x=28 x də bərabərdir 14. x bərabərdir 14 isə onda ananın yaşı 3x + 4-dür hal hazırkı yaşı. Onda 3-ü vururuq 14-ə, üstünə gəldik 4. Ananın bugünkü yaşı eləyəcək 46. Bəs 3 ildən sonra neçə yaş olar? 46-nın da üstünə 3 gəllik eləyirik 49 yaş. D variantı doğru cavab. 13 Əhməd Əli-dən 3 yaş böyükdür. Həsən isə Əhməd-dən 5 yaş kiçikdir. Əlinin 4 il əvvəl 12 yaşı var idisə, Həsənin 1 il sonra neçə yaşı olar? Deməli, yazaq. Əhməd, Əli və Həsən. Əlinin də 4 il əvvəl 12 yaşı var idi. Əlinin 4 il əvvəl 12 yaşı var idisə, Əlinin indi 16 yaşı var. Həsən ə, Əhməddən dey 5 yaş kiçidir, Əhməd əldən 3 yaş böyükdür. Əhməd əldən 3 yaş böyükdüsə, onda Əhmədin olacaq 19 yaşı. Həsən də Əhməddən 5 yaş kiçidir. Onda Həsənin də olacaq 14 yaşı. Həsənin bir il əvvəl neçə yaşı var idi? İndi 14 yaşı varsa, bir il əvvəl 13 yaşı olacaq. Düzgün cavabımız 13 yaş. Burada e, mexaniki səhv çıxıb. Düzəldərsiz zəhmət olmasın. C variantı 13 yaş. Həsənin bir əvvəl indi bir əvvəlki yaşı Nəbət evet, sualımıza baxaq. 14-cü sual. Qardaş bacıdan 6 yaş böyükdür. Qardaş 3 il əvvəl, bacı 2 il sonra doğulsaydı, qardaş yaşça 2 dəfə böyük olardı. Bacının 3 il əvvəl neçə yaşı var idi? Yazaq qardaş və bacı. Qardaş bacıdan 6 yaş böyükdür. Bacının yaşı olsun x, qardaşın yaşı olacaq x+6. Qardaş 3 il əvvəl, bacı 2 il sonra doğulsaydı, Ə e, onda qardaş 3 il əvvəl doğulsa, yaşı 3 yaş böyük olacaq. X + 9. Bacı 2 il sonra doğulsa, yaşı 2 yaş keçiləcək. X - 2. Onda deyir, e, qardaş bacıdan 2 dəfə yaşca böyük olar. Qardaşın yaşı X + 9 = bacının yaşı X - 2 vururuq 2-yə. Buradan alınır x üzeri 9 = 2x - 4- 2x - x = 9-nin dörd kərlik eləyir 13. Buradan da x = 13. Bacının yaşı x idi, 13 yaşı var indi. Bəs 3 il əvvəl bacının neçə yaşı olacaq? 10 yaşı. D variantı doğru cavab. 15-ci sual. Nəzrin və Nəlmənin yaşları nisbəti 3/5 kimidir. Nəzrin 1 il sonra, Nərmin isə 2 e, il əvvəl doğulsaydı, Nərmin 2 dəfə yaşca böyük olardı. Nəzrinin hal-hazırda neçə yaşı var? Nəzrinlə Nərminin yaşları nisbəti 3/5-dir. Onda Nəzrinin yaşı olacaq 3x, e, Nərminin yaşı olacaq 5x. Nəzrin 1 il sonra doğulsa, Nəzrinin yaşı 1 yaş kiçik olacaq. 3x - 1. Nərmin 2 il əvvəl doğulsa, yaşı 2 yaş böyük yeyəcək. 5x+2. E, bu vəziyyətdə deyir: Nərimin 2 dəfə yaşça böyük olar. Nəriminin yaşı 5x+2 bərabərdir Nəzrinin yaşının vururuq 2-yə. Buradan alınır: 5x+2 = 6x-2-yə. Buradan 6x-5x = 2+2 Buradan da x = 4. Bu x = 4, onda Nəzrinin yaşı biz 3x ilə -nə işarələmişdik. Nəzrinin yaşı nə olacaq? 3 * 4, 4. = 12. A variantı doğru cavabımız. 16-cı sual. Atanın 41, qızının 11 yaşı var. Neçə ildən sonra atanın yaşı qızının yaşının 3 dəfə böyük olar? Ata və qız. Atanın 41, qızının 11 yaşı var. Ee, X ilden sonra bilmirik ne çeyildi. X ilden sonra atanın yaşı olur 41 plus X. Kızının yaşı olur 11 üstü ile X. Ata kızından 3 defa böyük olarsa onu yazaq. 41 üstü X. 3 fra 11 üstü ile X. Buradan alınır. 41 üstü kız X. 33 üstü 3 X. İndi 41-dən çıxırıq 33-ü, bərabər olur 3x-dən də çıxırıq x-i. Alınır 2x = 8, x də bərabərdir 4-ə. Deməli cavabımız eləyəcək 4. 4 il keçəndən sonra atanın yaşı qızının yaşından 3 dəfə böyük olar. Əziz müəllimlər, bununla da növbəti video dərsimizin sonuna gəldik. Sonda kanala abunə olub videonu bəyənməyi unutmayın. Sağ olun, salamat qalın. Növbəti video dərslərdə görüşənə qədər.